Salam, əziz və dəyərli kanal izləyicilərimiz. Necəsiniz? Ümid edirəm ki, hər biriniz yaxşısınız. Bu gün biz sizinlə yeni mövzu zəhinlə tanış olacağıq. Mövzumuza keçməmişdən əvvəl bildirmək istəyirəm ki, dərslərimizə qoşulmaq üçün 077 325 7077 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Dərslərimiz həm Azərbaycan dili, həm də ədəbiyyat fənləri üzrədir. E, Abituriyentlər, Nöqə və sertifikasiyaya hazırlaşan İbtidai sinif fənnimləri və Azərbaycan ədəbiyyat müəllimləri dəstərlərimizdə rahatlıqla qoşula bilərlər. Gəlin keçək dərsimizin izahına. Bu gün biz sizinlə ismin hallanması haqqında danışacağıq. Çünki e, bu mövzunu istənilmişdi bizdən. İsmin hallanması <coughs> mövzumuzdur. İndi mən sizə heç harda görünməyən xüsusi başlıq altında olan Heç kimin bilmədiyi bir qaydanı deyəsəm. Açın dəftər kitabınızı, qeyd edin. E, i̇sim əşyanın adını bildirir. Və altı halı var. Bax bu heç harda yoxdur, qızıl qaydadır, qeyd edə bilərsiniz. İsim haqqında birinci qayda. E, deməli, ismin altı halı var. Hansılardır? Adlıq, yiyəlik, yönlük, təsirlik yellik və çıxışlı. Baxaq görək bu halların xüsusiyyətləri hansılardır. Birinci başlayaq adlıq halda. Adlı halın izahına keçməmişdən qabaq bildirmək istəyirəm ki, ismə məxsus olan beşrə qrammatik şəkilçilər var. Hansı ki, bunlar cəm, mənsubiyyət, hal və xəbərlikdir. Bunu yuxarıdan qeyd etmək istəyirəm. Cəm mənsubiyyət hal və xəbərlik. Və gəlin buna, aha, gəlin buna nömrələri qoyum mən. 1, 2, 3, 4. Niyə? Çünki bizə lazım oladı. Adlıq halın indi izahına keçəyik. Adlıq hal özünün özünə məxsus xüsusi hal şəkilçisi yoxdur. Yəni nə yoxdur? Hal şəkilçisi yoxdur. Və kim? Nə? Və hara suallarından birinə cavab verir adlıq hal. Bu o deməkdir ki, adlıq halın hal şəkilçisi yoxdursa, o heç bir şəkilçi ilə işləna bilməz. Təbii ki, bu adlıq halda işlənmiş sözlər həm deksik şəkilçiyə qəbul edə bilər, həm də ki, cəm, mənsubiyyət və xəbərlik şəkilçilərini qəbul edə bilər. Və biz bununla artıq müəyyən etmiş oluruq ki, adlıq hal ismə məxsus olan qrammatik şəkilçilərdən ən çox üçünü qəbul edir. Hansını? Cəm, mənsubiyyət və xəbərli, yəni halı qəbul edə bilmir. Gəl indi görək, adlı hallısız hansı cümlə özvülləri mövqeyində çıxış edə bilər? Adlı hallı söz cümlə özvü kimi mübtəda, tamamlıq və təyin ola bilər müstəqil şəkildə. Məsələn, belə bir cümlə yazaq. Kitab bilik mənbəyidir. baxıram ki bilik mənbəyidir. Nə? Kitab. Heç bir şəkilçi qəbul etməyibdi. Və nədir? Cümlə özü kimi mübtədadır. Həmçinin də bu xəbər də ola bilər. Bu zaman xəbərlik şəkilçisini təbii ki istifadə olacaq. Məsələn deyirəm ki bilik mənbəyi kitabdır. Nədir? Kitabdır. Nə? Bilik mənbəyi və bizim bayaq dediyimiz qaydaya gələrək burada xəb xəbərliyi şəkilsi qəbul etmir söz, cümlə özü kimi xəbərdir və ismin adlıq halındadır. Həmçinin də təyin kimi də biz onu görə bilərik. Bu daha çox ismin sifətləşməsi hallarında baş verir. Bu peşə və sənət bildirən sözlərdə, həmçinin material məzmunu bildirən sözlərdə özünü göstərir. Məsələn, deyirəm ki Mühəndis Əli qonağımızdır. Qonağımızdır. Kim? Əli. Hansı Əli? Mühəndis Əli. Gördüyünüz kimi burada peşə bildirən sözdür, cümlənin təyinidir və isim nə edibdir? Sifətləşibdir. Və bir də material məzmunu bildirənlərdə daha çox səf edilən məqamlar olur. Məsələn deyirəm ki, bu testdə bizim qarşımıza necə çıxa bilər? Hansı cümlədə Ə, sifət işlənməyibdi. Və vaxt da hansı cümlədə sifət işlənibdi? Bax bunu miq və sertifikasiyada bu tipli sual qarşımıza çıxmışdı. Deyir ki, hansı cümlədə sifət işlənməyib? Da dostu işlənib. Və burada mühəndis sözündə salmışdılar ora. Bəzən bəzilərində necə-nəcə sualını, hansı sualını verməklə bunu sifət götürmüşdülər. Xeyr. Həmçində material məzmununa daha çox yaralı yerimizdir. Gümüş qaşıqla aldıq. Aldıq nəyi? Qaşıqları. Necə qaşıqları? Gümüş qaşıqları. Material məzmununu bildirən sözdür və ə, isimdir, həmçinin nitqisəsi olaraqdır. Oh, Bunu belə yazdım. Yəni bu elə belə xət da, belə bir zəflikdir. Hə. Ə, material məzmununu bildirən sözdür və nitqisəsi olaraq isimdir. Necə ki biz sifətin isimləşməsindən danışarkən deyirik ki, sifət isimləşərkən əlamət ə, bütün belə deyək də əlamətlərini özündən itirir, bütün deməyim yenə də, çünki dərəcə əlamətini saxlaya bilir. Amma morfoloji cəhətdən nədir? sifətdir. Eyni qavdada da bunu deyirik ki, isim sifətləşərkən sifətin suallarına cavab verə bilər, təyin ola bilər, amma morfoloji cəhtdən nə hesab olunur? isim hesab olunur. Biz də gördük ki, burada adlı xallı söz ə, müstəqil şəkildə cümlənin mübtədası, xəbəri və təyini ola bilər. Niyə müstəqil şəkildə dedim? İndi ona gələk. Çünki adlı xallı söz müstəqil şəkildə tamamlıq və zərflik ola bilmir. Bəs nə zaman tamamlıq və zərflik ola bilər adlı xallı söz? Adlı xallı söz o o zaman adlı xallı söz o zaman tamamlıq və zərflik olacaq ki, özündən sonra qoşma istəsin. Qoşma ilə bir yerdə eşdəsin. Yəni qoşmalı formada tamamlıq və zəiflik ola biləcək. Məsələn, Əli haqqında danış. Danış. Kim haqqında? Əli haqqında. Gördüyünüz kimi burada tamamlıq oldu. Və yaxud da, məsələn deyirəm ki, anam üçün gəlmişəm. Gəlmişəm. Kim üçün? Anam üçün. Qarışmanın səbəbi anadır. Burda siz zərflik ola bilər. Yəni qoşma ilə işlənərkən adlıq hallı söz müstəqil şəkildə tamamlıq və zərflik olmur. Sadəcə qoşma ilə işlənərkən olur. Həmçinin ə adlıq hallı söz cümlədə xitab da ola bilər və bilirsiniz ki, xitab da cümlə üzvü deyil. Məsələn, Əli dərsini oxu. Gördüyümüz kimi burada əli adlıq halı sözdür. Cümlənin xitabıdır və dediyimiz kimi xəttə də cümlə üzvü deyil. Bu bizim adlıq halımız haqqında. İndi isə gəlirik yiyəlik hala. Yiyəlik hal özünü iki formada göstərə bilər. Birincisi müəyyən yiyəlik. İkincisi isə qeyri-müəyyən yiyəlik. Məyyən yeriş halın şəkilçisi in, in, un, ün şəkilçisidir və kimin, nəyin, haranın suallarının birinə cavab verir. Və müəyyən yeriş halda işlənən sözlər adətən özündən sonra mənsubiyyət şəkilçili söz tələb edir. Adətən. Yəni bu o deməkdir ki, əksər hallarda. Bəzən mənsubiyyət şəkilçisiz söz də işlənə bilər, bu, yəni müstəqil şəkilədə də işlənə bilər. Gəlin baxaq. Məsələn deyirəm ki, Azərbaycanın parthaqdı. Baxıram ki, birinci tərəfdə n şəkilçisi nədir? Yiyələk hal şəkilçisidir və özündən sonra mənsubiyyət şəkilçili söz tələb edibdir. Həmçinin deyə bilərəm ki, kitabın cildi Burda da eyni qaydada özündən sonra mənsubiyyət şəkilçili söz tələb edibdi. Bu söz birləşməsinin tərkibində olarkən müstəqil şəkildə cümlə üzvü mövqeyində çıxış edə bilmir. Amma söz birləşməsindən ayrı formada, yəni özündən sonra mənsubiyyət şəkilçisiz sözsüz işləndikdə müstəqil şəkildə cümlə üzvü ola bilər. Nə zaman ola bilər? Xəbər kimi ola bilər. Məsələn, Bu kitab sənindir. Sənindir. Nə? Kitab? Hansı kitab? Bu kitab. Burada görürük ki, yiyəli çalı söz müstəqil şəkildə cümlənin xəbəridir. Həmçinin mübtədə də ola bilər. Nə zaman mübtədə olur? E, qoşmayan işlənəndə. Məsələn, Sənin kimilər bunu bilməz. Bilməz kim? Sənin kimilər. Bu formada da görə bilərik. Həmsinin Yəy halı söz, e, feillərlə əlaqə girmək baxımından danışmaq istəyirəm ki, e, təsriflənən feillərlə yəy halı söz əlaqəyə girmir. Sənin danışdı, məsələn, deyə bilməzsən, sənin danışır deyə bilməzsən. Amma təsriflənməyən feillərlə əlaqəyə gələ bilər. Məsələn, deyə bilərəm ki, sənin danışmağın formada görə bilərik. Ə bura qədər məncə bir problemimiz yoxdur. Gəlirik girməyən yiyəlik hala. Girməyən yiyəlik hal isə ə, şəkilçisiz işlənir və yalnız nə sualına cavab verir. Yəni başqa bir suala cavab verə bilmir. Baxaq indi tutaq ki, deyirəm ki, kitab cilddir. Gördüyünüz kimi kitab sözü heç bir şəkilçi qəbul etməyibdi. Baş müəllim, biz nə bilək ki, bu girməyin yəlik haldadır yoxsa adlıq haldadır? Yoxsa adlıq halında sualın əsalıdır. O zaman beynimizdə in şəklisini gətirib yerinə qoymalıyıq. Kitab cildi, kitabın cildi deyə bilərsiniz rahatlıqla. Deməli, deyə bilirsizsə, kitabın cildi deyə bilirsizsə. Deməli, bu nəyimiz? 1-ci tərəf girməyin yəlik haldadır. Və ən əsas qayda budur ki, girməyin yəlik Heç bir formada müstəqil şəkildə ştənə bilmir. Mütləq özündən sonra mənsubiyyət şəkilçili bir söz gəlməlidir. Və girməyən yəş halda olan sözlərin əksəriyyətini biz müəyyən yərkala çevirə bilərik. Ancaq bəzi sözlər var ki, hansı ki, çay, okean, sonra respublika, şəhər, rayon tipli sözlər var ki, bunları biz müəyyən yərkala çevirə bilmirik. Məsəl biz kitab cildini kitabın cildi deyə bilərik. Məktəb direktorunun məktəbin direktoru deyə bilərik, sinif rəhbərinin sinifin rəhbəri deyə bilərik. Amma Azərbaycan Respublikasını Azərbaycanın Respublikası deyə bilmərik. Həmçinin ıı, kür çayı kürün çayı deyə bilmərik, azadlıq meydanını azadlığın meydanı deyə bilmərik. Yəni bu formada bəzi qaydalara diqqət etmək lazımdır. Növbəti gəlirik yönlük hala Ah, yiyəlik halda bir şey demədim. Yəsilmişəm. Hə, yiyəlik halda bir şey demədim. Yiyəlik hal bilirik ki, daha çox yiyəlik məzmununu bildirir. Hansı ki, məsələn, ə, biz kitabın üzüldə deyəndə burada cild kitaba məxsusdur. Quşun qanadı deyəndə qanat quşa məxsusdur. Amma bəzən sizin qarşınızdakı testlərdə çıxa bilər ki, hansı sözlərdə yiyəlik hal ə, hallı söz yiyəlik məzmununu bildirmir. Məsələn, deyirəm ki, almaların beşi. Burada təbii ki, bu beş sözü almaya aid deyil. Yəni nə mənada onun alma beşin yiyəsi deyil, belə deyək də. Bu bu tipli sözlərdə yiyəlik məzmununu bildirməyə də bilir. Gələyin növbətinə. Yönlük hal. Yönlük hal A-l şəkilçisi vasitəsilə düzəlir. Kimə, nəyə, haraya sözlərindən birindən cavab verir. Gəlin indi görək, e, nə formada bizim qarşımıza çıxa bilər. Daha çox yön və istiqamət bildirir. Məsələn, deyirəm ki Əliyə baxır. Baxır kimə baxır? Əliyə baxır. Burda tamamlıq mövqeyində çıxış edir. Həmçinin dəftərə yaz Nəyə yaz? Dəftərə yaz. Yenə tamamlığın ə, mövqeyində görə bilərik. Həmçinin də haraya sualına cavab verən zaman isə zəflik mövqeyində görmüş oluruq. Məsələn, Bakıya getdi. Burda isə zəflik mövqeyində biz görə bilərik. Həmçinin cümlədə ə, xəbər mövqeyində də biz bunu görə bilərik. Yolum Bakıdadır. Alater, baxıyardı. Bu formada bizim qarşımıza çıxa bilər və dediyimiz kimi də daha tox yoğun və istiqamət məzmununu bildirir. Gəldik halımıza. təsirlik halımıza. Təsirli halda həmçinin yiyəlik hal kimi iki yerə bölünür: müəyyən, təs müəyyən təsirliyə və qeyri-müəyyən təsirliyə. Müəyyən təsiri halın şəkilçisi ü I, i u ö şəkilçisidir və kimi nəyi və haran suallarının birinə cavab verir. Və qeyməyəndə isə yalnız nə sualına cavab verir. Və bunu qeyd etmək istəyirəm ki, müəyyən yer kağızda zətn biz gözümüzlə də görürük ki, ü i u ö şəkil sözün orada göstərəcək. Məsələn deyirəm ki, mən kitabı aldım. Aldım. Nə? Kitabı. Kim mən? Baxıram ki, görürəm bu şəkildə, düzdümü? Mə yadınızda qalsın, təsiri hal cümlədə daha çox tamamlıq mövqeyində olur. Təsiri hal cümlədə daha çox tamamlıq mövqeyində olur. Nə ola bilməz cümlə üzvü kimi mübtəda və xəbər ola bilməz. Və yax biz adlı halda demişdik ki, adlı hal ismə məxsus olan üç qrammatik şəklinə qəbilədə bilər. Cəm, mənsubiyyət və xəbərlik şəkilsini. Eyni qaydada təsiri halda deyirik ki, təsiri halda isminə məxsus olan yalnız üç qrammatik şəklinə qəbul edə bilər. Hansı? Cəm, mənsubiyyət və hal. Nəyə görə? Çünki xəbərlik şəkilsini qəbul edib cümlənin xəbəri ola bilmir. Həmçinin təsirlik cümlənin mübtədası da ola bilmir. Gəldik nəyə? Qeyri-müəyyənə. Qeyri-müəyyən formasında isə biz I, i şəkilsini görə bilmirik. Amma nə edə bilərik? Asanlıqla yerinə bərpa edə bilərik. İndi gəlin bu formada cümləni yazaq. Mən kitab aldıım. Aldım kim? Mən. İndi bəzən götürüb deyirlər, nə aldıım? Kitab aldıım. Bu formada desəsəz, təbii ki, səhv olacaq. Çünki asanlıqla mən bura ı-nı qoya bilərəm. Deyə bilərəm mən kitabı aldıım. Deyə bilirəm isə bu zaman nə olacaq? Tamamlıq olacaq, yəni təsiri halda olacaq. Bu da belə. İndi isə keçək yenilik halına. Yenilik halda olan sözlər dad şəkilsinin vasitəsi ilə yaranır və kimdə, nədə və harada suallarına birinə cavab verir. Və bu dadə şəkilçisini biz həm leksik şəkilçi kimi görürük, həmçinin də qrammatik şəkilçi kimi, yerlik halın şəkilçisi kimi görə bilərik. Bunları bir-birindən fərqləndirməyin bir sıra yolu var. Gəlin biz buna baxaq. Məsələn deyirəm ki, gündə bizə gəlir. Belə deyirəm ki, gündə dayanma iki gündə sözü burada gördüyünüz kimi dadə şəkilçisini qəbul edibdi. Baxıram ki bura baxaq. Deyir ki gündə bizə gəlir. Gəlin sual verək. Nə zaman? Mən də bilirəm ki ismində yari qalın sualı nə zaman deyil. Deməli bu zərf düzəldən leksik şəkilçidir. Amma derim gündə dəyanma. Hə, nə görə sual verəy? Harada dəyanma? Gündə. Hə, bu zaman nə olacaq? Yeli qalın şəkilçisi olacaq. Çünki ə e, yeylik halın sualıdır, harada sualı və zərfliyin e, zərfin daha dorsu harada deyə bir sualına rastlaşmırıq. Bu formada biz bir-birindən bir ayırabilərik. Gəldik çıxışlıq hala. Çıxışlıq hal dan dan şəkilçisi vasitəsilə düzəlir kimdən, nədən, haradan suallarının birinə cavab verir. Hə burda bunu deyim ki, timdə nədə forması, daha çox cümlədə suala cavab verəndə daha çox cümlədə tamamlıq olur. Haralda forması isə daha çox cümlədə zəflik mövqeyində olur. Amma ə, biz bunu hər ikisinin xəbər kimi də görə bilərik. Məsələn, deyə bilərəm ki, ə, anam Bakıdadır haradadır, bakterdadır bu formada görə bilərim. Dandan şəkilcəsindən çıxışlıq halı düzəlir, kimdən, nədən, haradan forması suallarının birindən cavab verir. Həmçinin dandan şəkilcəsində həm leksik, həm də qrammatik şəkilçi kimi biz görə bilərik. Məsələn, məsələn deyirəm ki qəfildən geldi. Gəlin sual verək. Gəldi, necə gəldi? Qəfildən gəldi. Biz çıxışlıq hala necə sualın dedikmi? Xeyr, demədik. Amma deyirəm ki Kənddən gəldim. İndi sual verək. Haradan gəldi? Haradan gəldi? Görürsüz haradan. Çıxışlı halda sualı nədir? Kimdən? Nədən? Haradan? Və çıxışlı hal daha çox yönlülük halının əksini bildirir. Məsələn, evə gedirəm deyəndə istiqamətim evdir. Ən son getdiyim yer evdə. Amma evdən gedirəm deyəndə isə çıxış oradan çıxıram. Yəni bir-birinin əksini bildirmiş olur. Məyə gəlir ki, bu qədər kifayətdir. Bəzi xırda məqamlar var ki, onu da növbəti videolarda ayrı-ayrı izah eləyəcəm ki, video daha geniş olmasın. Çünki həcmi çox olanda bəzən yoruluruq, baxmırıq. Əgər videonu bəyəndinizsə, aşağıda bəyənmə düyməsinə basmağı və kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.